Danışan kitab. Danışan kitab layihəsindəki bugünkü müəllif əslində bizə tanışdır. Bu məşhur varlıq ata, kasıb ata kitabının müəllifi olan Robert Kiyosaki və onun növbəti kitabı olan Varlı Uşaq, Ağıllı Uşaq kitabıdır. Hansı ki, bu təhsili qiymətləndirən, uşaqların maliyyə uğrunda və onların ideyalarını həyata keçirməkdə fəal iştirak etmək istəyən valideynlər üçün yazılıb. Bu gün maliyyə savadı əvvəllər olduğundan daha zərurətdir. Amma müasir təhsil sistemi yetişməkdə olan nəsle gerçək həyatda lazım olan bütün vəzifələri vermək gücündə deyil. Robert Kiyosaki uşaqlarda təhsilə sevgini necə oyatmağı öyrədir. Heç xəbərdar olmadığımız sadə həqiqətləri açır. Uşağa sonralar lazım olacaq qiymətli bilikləri verməyə köməy edir. Hazırda həmin kitabdan çox maraqlı bir hissəni sizə təqdim edirik. Mən 4-cü sinifdə oxuyanda müəllimə sinifə elan elədi. Uşaqlar, sıralarınızda istedad tərbiyələndirmək kimi bir şərəfə nail olmuşuq. Bu çox istedadlı uşaqdır və onun olduqca böyük IQ-su var. Sonra o bəyan elədi ki, mənim ən yaxşı dostlarımdan biri indi ən yaxşı şagirdlərdən biridir. Bu çaqanc indi qarışqa, biz onu belə adlandırırdıq, sadəcə sinif oğlanlarından biri idi. Onu çox balaca olduğu üçün qarışqa adlandırırdıq. Qalın eynəyi isə onu lap həşəratı oxşadırdı. İndi isə onu Ağıllı qarışqa end deyə çağırmağa başladıq. IQ-nun mənasını bilmədiyimdən əlimi qaldırıb müəllimədən soruşdum. IQ nə deməkdir? Müəllimə çımxırıb cavab verdi. IQ intellekt göstəricisidir. Sonra ikrah dolu baxışlarını mənə zəlliyib sanki demək istədi. İndi IQ-nun nə demək olduğunu bildin? Məsələ burasındadır ki, mən əvvəlki tək IQ-nun nə olduğunu bilmirdim və elə buna görə də əlimi yenə qaldırdım. Müəllimə uzun müddət nümayişkarani sürətlə mənə əhmiyyət vermədi. Nəhayət sonunda çevrilib sözlərini uzada-uzada dedi. Daha nə soruşmaq istəyirsən? Siz dediniz ki, IQ intellekt göstəricisidir, amma bu nə deməkdir? O yenə qarışmış halda donquldu. Axı sizə neçə dəfə söyləyim ki, hansızsa sözün mənasını bilməyəndə izahlı lüğətə müraciət edin. İndi isə lüğəti götürüb özün bax. Yaxşı Onun özünün bu sözün mənasını bilmədiyini anındaca anlayıb rişxəntlə söylədim. Əgər bilsəydi, xüsusi qürur hissi ilə bütün səlifə nümayiş etdirərdi. Ancaq çoxdan bilirdik ki, əgər o hansısa sözün mənasını bilmirsə, bunu heç vaxt boynuna almır. Bizi başından eləmək üçün izahlı lüğətin üstünə göndərir. Nəhayət lüğətdə "əqli bacarıqların göstəriciləri" məqaləsini tapıb uca səslə oxudum. Orada belə yazılmışdı: "İsim - insanın aşkar, nisbi əqli qabiliyyətinin ifadəsi üçün istifadə olunan rəqəm." Onun bioloji yaşının və alınan rəqəmin 100-ə vurulması ilə həyata keçirilən standartlaşdırılmış test nəticələrini müəyyənləşdirir. Tərifini bitirəndən sonra gözləmə kitabdan ayırıb dedim. Mən yenə də IQ-nun -nə, nə olduğunu anlamadım. Müəllimə tam qarışıqmış halda hündürdən dilləndi. Ona görə anlamamırsan ki, sadəcə anlamaq istəmirsən. Əgər bunu anlamırsansasa, öz şəxsi tədqiqatını keçirməlisən. Amma axı siz özünüz söylədiniz ki, bu mühümdür. Mən müdafiə olmağa çalışdım. Əgər bunun mühüm olduğunu düşünürsünüzsə, ən azından onun mənasını başa salar və niyə əhəmiyyətli olduğunu söyləyərdiz. Bu zaman Endi qarışıqca ayağa qalxıb söylədi: "Mən sinifə izah edərəm." O taxta partanların arxasından çıxıb lövhənin qarşısına gəldi və lövhədə yazdı: "18 əqli yaş, 10 bioloji yaş. Vur 100-ə. 18 əqli yaş bölünsün 10 bioloji yaş vurulsun 100." bərabərdir 180 IQ. İndi adamların məni niyə istedadlı adlandırdıqları sizə aydındır. Çünki mənim 10 yaşım olsa da testlərimin nəticələri 18 yaşla uyğun gəlir. Sinif bir müddət sükutda qərq oldu. Endinin elə indicə ləfədə verdiyi izahatı anlamağa çalışdı. Başqa sözlə desək, əgər böyüdükcə təhsil bacarıqlarını artırmasan, sənin aykın aşağı düşəcək. Mən söylədim. Bunu elə-belə də izah edərdim, indi dedi. Mən bu gün istedadlı ola bilərəm, amma əgər bilimi artırmasam, hər il aykım aşağı düşəcək. Deməli, bu gün sən istedadlı ola bilərsən. Sabahsa kütbəyin istehsa ilə dilləndim. Çox gülməlidir, indi dedi, amma haqlısan. Düşünürəm ki, sənin məni ötə biləcəyindən çəkinməliyəm. Məktəbdən sonra səni ötüb keçəcəyəm, mən cavabında coşğunluqla cığırtdım. Beysbol meydançasında görüşərik. Orada kimin ayküsünün daha çox olduğunu göstərərəm. Bir dəfə sinif yoldaşım Richie məni onun ailəsi ilə okeanın kənarındakı villalarında həftə sonu keçirməyə dəvət elədi. Çox sevindim. Richie məktəbin ən səsli şagirdlərindən biri idi və mən onunla dostluq etmək istiyirdim. Və budur, məni sahiləkdəki villalarına dəvət edib. Anam çantamı yığmağa kömək elədi və Richie-nin arxamca gələn valideynlərinə minnətdarlığını bildirdi. Vaxtımı nağıllardakı kimi keçirdim. Richie-nin öz şəxsi qayığı və saysız hesabsız digər gözəl oyuncaqları vardı. Biz səhərdən axşamadək əylənirdik. Valideynləri məni yenidən evimizə gətirəndə az qala ayaqlarımı sürüyürdüm, amma yenə də xoşbəxt idim. Növbəti bir neçə gün ərzində evdə və məktəbdə yalnız bu həftə sonu barədə danışırdım. Mən keçirdiyim əyləncələrdən, oyuncaqlardan, əla yeməklərdən və sahil kənarındakı evin gözəlliyindən ağız dolusu söhbət açırdım. Çərşənbə axşamı valideynlərimdən Richig ilə yaxın yerdə, okean sahilində ev ala bilib-bilməyəcəklərini soruşdum. Bunu eşidən atam çox əsəbləşdi. Artıq 4 gündür ki, sənin Richigildə keçirdiyin həftə sonu barədə söhbətlərini dinləyirik. Bu söhbətlərdən boğazıma yığılmışam. İndi də istəyirsən ki, okean sahilində ev alaq? Bu son damladır. Səncə mən puldan düzəldilmişəm? Biz okean sahilində özümüzə gözəl ev ala bilmərik, çünki buna imkanımız çatmaz. Mənim maşım güclə hesabların ödənilməsinə çatır. Bütün gün işdə belimi əyib-bəyləşirəm. Sonra da evə gəlib ödeyə bilməyəcəyim hesabları görürəm. Sənsə bizim sahil kənarında ev almağımızı, sənə qayıq hədiyyə eləməyimizi istəyirsən? Amma bilirsən, bu bizim üçün əl çatmazdır. Mən Richin valideynləri kimi varlı deyiləm. Sizi pis-yaxşı yedizdirməyim və geyindirməyim yetərlidir. Əgər ürəyindən Richi kimi yaşamaq keçirsə, bəlkə onlara köçəsən. Həmin axşam anam otağıma gəlib sakitcə qapını bağladı. Onun əlində bir yığın zərf vardı. Anam çarpayının kənarında oturub dedi: "Atanın ciddi maliyyə çətinlikləri var." Mən qaranlıq otaqda uzanıb qarışıqmış halda anama baxırdım. Cəmi 9 yaşım vardı. Məyus olmuşdum, qəzəblənmişdim, peşmanlıq hissi çəkirdim. Atamı həyilləndirmək istəmirdim. Ailəmizin ağır iqtisadi dövrəm yaşadığını bilirdim. Mən sadəcə xoşbəxtliyimi ailəmlə bölüşmək istəmişdim. Onlara gözəl həyat təsvirini göstərmək keçmişdi ürəyimdən. O həyatın təsvirini ki, pulla satın almaq olardı. O həyata ki, biz qoşula bilərdik. Anam mənə üzərində çoxlu rəqəmlər olan hesabları göstərməyə başladı. Biz artıq bankdakı krediti üstələmişdik. Bütün bu hesablarsa ödəməmişdi. Onlardan bəzilərinin vaxtından 2 ay ötmüşdü. Ana, bilirəm, bilirəm dedim. Onu məyus etmək istəmirdim. Sadəcə ürəyimdən sizə azacıq sevinç gətirmək istmişdi. Anam saçlarıma oxşayıb dedi: Sənin yaşılıq etmək istədiyini bilirəm. Bilirsən, son günlər ailəmizin işləri o qədər də yaxşı getmir. Hazırda bizim aşa bilmədiyimiz çətinliklər var. Biz varlı adamlar deyilik və yəqin ki, heç vaxt olmayacaq. Niyə? Azqala izahat yalvarışı ilə soruşdum. Sadəcə bizim həddən çox ödəyəcəyimiz hesabımız var. Atansa bu qədər pul qazana bilmir. Üstəlik də onun anası, sənin nənən məktub yazıb ki, oğlanları onlara bir az pul göndərsin. Atan məktubu elə bu gün alıb və valideynlərinin çətin vəziyyətə düşdiklərindən çox narahatdır. Amma niyə inat etdim? Orasını bilmirəm, anam dedi. Sadəcə bilirəm ki, onlar kimi bacarmarıq. Biz onlar kimi varlı deyilik. İndi isə gözlərini yum və azacıq yat. Səhər məktəbə yetməlisən. Həyatda uğur qazanmaq üçün isə sənə yaxşı təhsil lazımdır. Əgər yaxşı təhsil alsan, onda bəlkə həricin valideynləri kimi varlı olarsan. Amma atamın da yaxşı təhsili var. Sənin də yaxşı təhsilin var. Bir az fikirləşib sakitcə dedim. Bəs siz niyə varla deyilsiz? Bizim olan qalanımız hesablarımızdır. Mən anlamıram, anlamıram. Oğlum, beynini yorma. Pul haqqında düşünmə. Atanla biz çətinliklərin öhdəsindən gələcəyik. Səhər məktəbə getməlisən. Ona görə də yat. 1950-ci illərin sonlarında atam Havay Universitetindəki aspiranturadan gedəsi oldu. Çünki o, həddən ziyadə hesab ödəməli idi. O universitetdə qalıb doktor dərəcəsini almaq fikrində idi, amma onun arvadı və 4 uşağı vardı. Hesablar isə yağışdan sonra göbələk kimi artırdı. Sonra anam xəstələndi, mən xəstələndim, 2 bacım xəstələndi, qardaşımsa divardan yıxıldı. Onu xəstəxanaya qoymaq məsuliyyətində qaldıq. Yeganə xəstələnməyən və tibbi yardıma ehtiyacı olmayan ata idi. O aspiranturanı tutuldu və ailəsi ilə başqa bir adaya getdi və Havay adasının təhsil departamentinin müdir köməkçisi vəzifəsinə keçdi. Zamanla vəzifəsi böyüdü və Honolulu Havay adası Təhsil Departamentinin müdürü kimi qəyyətdi. Bax, elə bu səbəbdən də ailəmizin bu qədər hesabları vardı. Onları ödəmək üçün illər lazım gəldi. Yalnız bir zərf hesabını bir tərəf ödəyəndən sonra yenə nəyə görəsə borclu qaldıq və ailəmiz yenidən maliyyə quyusuna yuvarlandı. 9 yaşma çatanda resiki kimi uşaqlarla dostluq etməyə başladım və ailəmizlə bir çox sinif yoldaşlarımın ailələri arasında dərin bir uçurumun olduğunu öyrəndim. Varlı ata kasıb ata kitabında mən şəhər rayonlarının ərazi bölgüsü ilə bağlı xoşbəxt təsadüf nəticəsində kasıb uşaqlarla oxumaq əvəzinə varlı ailələrdən ibarət ibtidai sinifə düşməyimdən yazmışdım. Ailəsi borc hisində boğulan 9 yaşlı uşağın varlı uşaqlarla dostluq etməsi həyatımın dönüş nöqtəsində çevrildi. данышан китап